Bugünlərdə Tərtər rayonunun Bəyimsarov kəndində yaşayan Həsənovlar ailəsi Kanal 13-ə müraciət ediblər. Səbəbini isə Paşa Həsənov danışır. Kəndlərdə yaşayan gənclərə, gənc ailələrə torpaq sahəsi verildiyini bilir. Ona görə də Tərtər icra hakimiyyətinə müraciət edərək ona da torpaq ayrılmasını xahiş edib. İcra hakimiyyətindən isə Həsənovlar ailəsini bələdiyyə nümayəndəliyinə göndəriblər. Bildiriblər ki, onlara torpaq verilməsində problem yoxdur. Ancaq ailənin problemləri də elə buradan başlayıb. Tərtər rayonunun Bəyimsarov kəndində yaşayırıq hal-hazırda. Neçə ildir burada yaşayırsınız? 30 ilə yaxınlaşır, 28 ildir. 4 qardaşıq, 4-ümüz də hərbi xidmətdə olmuşuq, döyüş bölgəsində olmuşuq. İndi bir yerdə hamımız evliyik, bir yerdə yaşaya bilmirik. İstəyirsiniz özünə ev tikəsiz də? İstəyirəm ki, özümüzə ev tikək. Qarğıdan da olsa özümüzə ev tikək. Ev tikib, bəs əkməyə, becərməyə də işləyim, torpaq yoxdur sizdə. Yoxdur, nə ev tikməyə torpağımız var, nə də əkib becərməyə torpağımız var. Bəs nə tərə dolanırsınız, nə ilə dolanırsınız? Özüm yayda təsərrüfatla məşğulam, otda zatda işləyirəm. Ot daşıyırsınız? Ot daşıyıram. Kənd bələdiyyəsinin üstünə gedirəm, deyirəm ki, filan adamlarda 4 hektar, 3 hektar, 5 hektar pay torpaqları var. Onlarda bələdiyyə torpaqları da var. Deyirəm ki, onlardan 1 hektar alıb ver, mən də həkim becərim, mən acımdan ölmüyüm. Deyir, onun aluqunu verir, mən alıb verə bilmərəm. Deyirəm, onda mən neyinim, nə ilə dolanım mən? Mən də deyirəm, onun su... Alternativ yer göstərirlər mi sizə, yoxsa? Uzaqdadır, orada da su yoxdur. Bir dəfə taxıl əkirsəm, sürürsəm, onunla da qutardı. Mən istədiyim məhləmizin əyəqdən istəyirəm, orada bələdə perspektiv inkişaf torpaqları var. Gənclər ayrılan. Gənclərə ayrılan, bəli. Oradan istəyirəm, oradan da vermir. Vermir, yəni səbəb gətirir ki... Səbəb gətirir ki, gələcəkdə verərəm. Kim naloq verməsə, onun əlindən alıb verərəm. Bu durumdan ailənin ağbirçəyi Laçın Həsənovada narahatdır. Özü təqdim edin. Özümü Həsənov Laçın Əli qızı. Hansı kənddə, hansı rayonda yaşayırsınız? Tərtər rayonunun Bəyimsarovunda yaşayırıq. Neçə idi burada yaşayırsınız? Bəlkə də nə bilim, 20-30 il olar məndən, əvvəldə erməni insan. 28 idi burada yaşayırsınız. Yoldaşım öldü, ondan sonra da oğlum öldü, 5 balası qaldı ortalıqda. Ev tapıram onları yatırdam içində, evləri yox, torpaqları yox, dolanışıqı yox oğul. Getdim icarə başçısının üstünə ki, mən uşağıma torpaq ver. İcrə həkiməti dedi ki, apar bu oğlana, bu xalıya, yarım hektar torpaq ver, qoy otsunlar yerlərində. Mən də durdum, nəvəmi götdüm, gəldim, gəldik o icrada, bələdiyyənin üstünə, dedim, mən torpaq verə bilmənəm. Vermədi. Mən də qayıtdım, gəldim, otdum yerlə, sonra ikinci dəbələ girində getdim, orada heç kəsi görmədim. İcrə həkimətində? İcrə həkim gəlməmişdi. O gəlməmişdi. Bir az otdum, gözlədim, baxdım, gəlmədi, çıxdım, qoydum, gəldim. İndi sizin nə qədər burada adam yaşayır? Burada? Burada 3 ailə yaşayır. Neçə nəfərdir? Böyük nəvəm 6 nəfərdir. 4 uşağı var, bir də özü, bir arvadı. 6 nəfərdirlər. Evləri yoxdur, balcının evində qalır. O da gündə gəlir ki, çıxır, mən gəlirəm Rusiyadan evimə. Bunları mən çıxardım, hara tökün mənim ballarımı, hara aparım, evim yox, eşim yox. Qardaş bir yerdə yaşayır. Siz nə istəyirsiniz? Mən torpaq istəyirəm uşağıma, nəvələrimə torpaq istəyirəm, torpaq versinlər, mənim nəvələrim hərəsi bir göz ev qoysun o torpağın içində, otsun içində. Bəs bu Bəyimsarov kənd bələdiyyəsi niyə vermir o torpağı? Bəyimsarov kəndinə bələdiyyə getdim dedim, deyir, vermirəm. Sonda qeyd edək ki, qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.